İhtiyarım kalmadı, saya tek bir yerde durmaya kararım kalmadı, kararım kalmadı. Şükrü ki Meksude yetti. İntizarım kalmadı. İntizarım kalmadı. Dilizarımdan ekim var, bilirsen. Bilirim. Yar hali dilimi zar, bilirsen, bilirim. Men ne hacet ki kılım, şerh sene hali dilim. Dilizarımdan ekim var, bilirsen, bilirim. Ah eylediğim her bir kuramanın üçünü, ben ağladığım dönçe yıkan xanəndə, Azərbaycan muğamlarının və xalq mahnılarının mahir ifaçılarından biri. Xalq artisti, prezident təqaüdçüsü Canəli Əkbərov 1940-cı ildə Lənkəranın Tükədilə kəndində doğulub. İlk musiqi təhsilini ustad xanəndə olan atası Xanəli Əkbərovdan alıb. Asəf Zeynallı adlı musiqi məktəbini bitirdikdən sonra 1963-cü ildən Dövlət Filarmoniyasında solist kimi işə başlayıb. 1975-ci ildə Azərbaycan Opera və Balet Teatrına dəvət olunub. Opera səhnəsində Məcnun, Şah İsmayıl, Qərib, Kərəm və başqa obrazları özünə məxsus məharətlə yaradıb. 1978 və 80-ci illərdə Səmərqənddə keçirilən Beynəlxalq Muğam Simpoziumunun və 1989-cu ildə İsveçdə Beynəlxalq Musiqi Festivalının qalibi olub. 2000-ci ildə Şöhrət Ordeninə layiq görülüb. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Muğam Sənəti Kafedrasının müdiri və professorudur. Muğamın bədii, estetik, fəlsəfi mahiyyəti və tədrisi problemləri adlı kitabın müəllifidir. Həyat və yaradıcılığından bəhs edən Canəli Əkbərov adlı sənədli televiziya filmi çəkilib. Thank you.
çayasın pampan bizi, yaprağı gün açayan eller bizim değil mi? Ağ yüzünde kalır, ağla gidip yanar, aşkı öldürür.
Aferin, çok güzel ifadeydi. Teşekkür ederim size. Çok sağ olun. Teşekkür ederim. Doğrudan ve buyurun çok, yakın gelin. Çok mükemmel. Pedagoga pedagog tarafından gelmiş bir ifadeydi. Muğam'ı doğrudan bütün incelikleriyle Caner Mehmet'i size salamlayırız. Salamlayırız size. Sabahınız hayır olsun. Bizim için kalimet insanlarsınız. Biz her seher bizim bağlarımız sizin nit medeniyetinizden terbiye alır. Zövk alır. Pervazlanırlar. Mektebi bağlar size kulak asırlar. Teşekkür ederim Caner Məlim. Ve aynı zamanda ifaçıları da mən təqdim etmək istəyirəm. Şakir Məmmədov, Tarda, Əməkdar Artist. Ve Kamanda, Fəxrəddin Məlim Dadaşıq, Azərbaycan Respublikası. Şakir Məmmədov həm də böyük sənətkarımız Zeynəb Xanlarovanın ansamblının qədil əhbəli. Çok sağ olun ki, belə gözəl dəqiqələri bizə yaşatmışsınız. Həm də bizim universitet müəllimləridir bunlar. Çok güzel. Ve maşallah Caner müəllim, gençler sizin sesinize belə günü bugün de həsəd apara bilərlər. Sesinizde her şey qaydasındadır. Ve Caner müəllim, Allahın köməliyidir. Caner müəllim, 68 yaşınız tamam oldu bugünlerde. Təbrik edirik sizi. Çok sağ olun. Biz yaşayalım. Ve Caner müəllim, 45 yıl evvel təxminən Lənkərandan elə xanəmin səsinin sehrinə düşüb Bakıya gələndə bugünkü kazandığınız zirvə sizin üçün o zamanlar belə deyək də gənc xanəndə üçün inatkar bir məqsəd idi, yoxsa dumanlı bir arzu? Əvvəl dumanlı bir arzu idi. Sonraki ağlım bərk idi. Hayata benim zövgüm, məhəbbətim, insanlığa karşı məhəbbətim arta-arta Xan əminin sənətinə, atamın sənətinə, ümumiyyətlə muğam sənətinə bədii zövgüm arta-arta inatkarlığım da artdı. Və körpə ikən mən çox sağ ol, körpə ikən mən atamın oxuduğu muğamları bilməsəydim də, bundan muğamdır, bundan muğamdır. Amma toylarda ona sifariş verilən şur muğamı, rast muğamı, seyyah muğamı. Ümumiyyətlə biz 15 bala olmuşuq evdə, bacı qardaş. Biz atamızın oxuduğu seyyahların şur muğamlarının, rast muğamlarının çörəyinə böyümüşük. Yəni biz fiziki iş görməmişik ümumiyyətlə bizim nəsil. Və o baxımdan da körpə ikən Xan əminin Cabbar Qaryadı oğlunun, Keçəti Məhəmmədin, Seyid Şunuskinin, Zülfiyyə adı Gözəlovun, Mütəllim Mütəllimovun, Üzübəri nə qədər bizim ünlü sənətçilərimiz var, hamısının o qədimi vallarını mən, elə bir mənim yeməyim bu, bundan ibarət idi. Mən demək olar ki, səs dənizində, səs okyanında böyümüşəm. O səs ki, insanı vəcdə gətirir, o səs ki, insanı ülvi hisslərə bağlayır. O səs ki, insanın hisslərinə mənəvi qida, səs vitamini paylayır. Aha, səs vitamini, çox gözəl bir söz. Doğrudan elədir. Mən belə bir ailədə böyümüşəm, anam kolxozçu idi, atam isə savadsız bir kişi. Deyirdim, ilahi pərvərdigara, bu necə oldu bu savadsız kişi? Nizami Gəncəvinin yenə tövbə evimi eşki xərab etmədədir. Aşiq iftarını sevda meyi nab etmədədir. Və yaxud da, ay üzlü nigarım, sən kimə mehman olacaqsan? Və yaxud da, pəmbəyi dağı cünun içrə nihandır bədənim, diri olduqca libasım budur ölsəm. Bu qəzəlləri, bu silislə qəzəlləri, bu sabatsız kişi, bu da Allahın bir vəhi olub ona pay verib. Yetimçiliklə böyüyüb. Amma ona Allah Taala elə böyük bir marifə layiq bir təfəkkür vermişdi ki, Allah ona elə bir gözəl bir mədəniyyət vermişdi ki, o yetim böyüyən uşaq sonra el arasında ağa deyə adlandırıldı. Ona ham ağa deyərdi. O da xalqına
məni bəxş edib və Xan əminin səsilə böyüyən, atamın səsilə böyüyən Canəli Əkbərov bugün sizin gözünüzün qabağında öz yəni 45 illik fəaliyyətimi siz bugün xarakterizə edirsiniz və iki göz çiğ kərpicdən tikilmiş evdən Lənkəranın Tükəvilə kəndi. Dədə-babadan qalmış bulaq suyu içən Canəli Əkbərov həmin o çiğ kərpicdən tikilmiş evdən mən Afrikaycan, Amerikaycan muğam pəncərəsi açmışam, muğam qapısını açmışam. Valla, mən səmimi danışıram. Burada özüm üçün mif yaratmıram. Və şükürlər olsun ki, mənim daxili tərbiyyəm, özümdən böyük sənətkarlara saxladığım məhəbbət, böyükçilik, ondan sonra ailə tərbiyyəsi məni tam formalaşdırdı və xalqımızın mənəvi dünyasının keşiyində muğamlarımızın inkişafından ötürü muğamlarımızın keşiyində bir amada əskər çevirdi məni. Söylədiniz ki, muğam oxumağınız şəcərədən gəlir. Bəli. İlk ustadınız atanız olur. Bəli. Elə bu yerdə də, bu dəmdə də bəli, atanız Xan Əli Əkbərovun ifasından belə deyək də müəyyən bir hissəni dinləmək yəqin ki, yəqin Allah da xoşlardı. Təbii ki, buyuruz. Keçirəm canımdan bu sözüm sevgili yar sözlərim ölməkəmidir yar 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 aman aman yar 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 aman bəli, belə bir mühitdə, belə bir ailədə muğamın bəli. Həzin bayçıraz dinlədik, doğrudan da. Muğamın layla səsi ilə böyüyüb, boya başa çatan, daha sonra isə tip sahəsində bir qədər çalışan Canəli müəllimin bu sahəni 10 il işlədi, bu sahəni atıb Bakıya muğamın arxasınca düşməyi təsadüfü deyil, başa düşüləndi. Amma heç inanmıram ki, siz elə tip işçisi işlədiyiniz vaxtlarda da xəstələri müalicə eləyərkən muğamın bu, belə deyək də, sehirli, təsirli gücündən istifadə eləməlisiniz. Bilirsin, Nəcibə xanım, mən orta məktəbi əla qiymətlərdən bilmişdim. Atamın da, anamın da arzusu həkim, məni həkim görmək istəyirdilər. Belə oldu ki, anam 42 yaşında dünyasını dəyişdi, biz yetim qaldıq. Sizi inandırım, 10-cu sinifin 3-cü imtihanında anamı itirdim, cavan anamı itirdim, ailədə böyük mənəm. Buna görə imkan olmadı, başımızı itirdik, bilmədik, haradayıq, harada döyülük. Atamın kəmançalan dostu vardı, böyük kəmançalan idi, İsmail Xan Talışınski. Onun bizim radionun fanatikasında çoxlu lent yazıları var. O mənim sənədlərimi hazırladı, Allah onu qəni-qəni rəhmət eləsin. Apardı, verdi Lənkərandakı tip texnikumuna. Orada daxil oldum, fərqləmə ilə bitirdim, sizə o şəkildə də mən göstərdim o gün. Bəli, bəli. Və təyinatımı aldım xəstəxanaya. Sonra həkim məntəqəsinin müdürü. Çünki ehtiyac vardı, o vaxt, bilirsiniz necə idi, o vaxt orta tip texnikumunu bitirən belə böyük bir həkim kimi xalqını tanıyırdı. Çünki o qədər məsuliyyəti dərs keçilirdi. O qədər tələbə öz tələbə məsuliyyətini dərk edirdi. Yaxşı oxuyurdu. Yaxşı oxuduğu üçün də fəal görünürdü. Təxəssüs olurdu. Bəli, bəli, bəli. Mən üzr istəyirəm, bir cür alınmasın. Mən diş çəkdim. Mən bütün o həkimlərin təyinatı yox, öz təyinatımı xəstəyə və sizin o sözün qüvvəti olaraq ən ağır xəstələrin də yanında oxuyurdum. 10 il əynimdə ağ xalat mən xəstələrimə şəfa vermişəm. Həm oxumağımla, həm əl qabiliyyətimlə. Daha çox yadınızda qalan bir, belə deyək də, bir hadisə olubmu? Yəni, çox olub, birini deyəcəm. Buyurun, buyurun. Tip bir fəaliyyətiniz. Mən bu, Azad İsmailov vardı, böyük bir alim idi. Bəli. İndiki travmatologiya institutunun baş həkim direktoru idi.
Onun vaxtında mən orada işləyəndə Şofiq Əhmədov vardı, indi də var, dostumdur, qardaşımdır, gözəl alimdir. Respublika xəstəxanasında işləyir. O dövrdə işlədiyim ordu ilə mənim əlaqəm çox sıxdır. Qazaqdandır və bir xəstə bizə daxil oldu, Gülməmmədov. Məlum oldu ki, bu Ali Məhkəmənin sədri müavinidir. Düşüb avariya, Bedros sümüyündən sınıb, açıq sınıq. Bu sümüyündən. Bu sümüyündən, bəli. Hə, düzəlik. O dövrün diagnozundan başlayır. Hə, isə axır ki, məni çağırarlar, onun ağırları olardı. Çünki çətin sınıq idi, çətin. Onun bir xanımı var, Sara xanım. Bilməm, sağ deyil, Allah canına dəyməsin, əgə sağsa. Onlar məni çağırarlar, Şofiq Əhmədovla bircə. Onun yanında oturardım, mən onun üçün seyqə oxuyaydım. Seyqə oxuyan kimi bu yatardı. Çox qəribə. Belə şeylər çox olur canım. Çox olur. Hər halda, mənə gəlir ki, həkim kimi də, yəni bir müğayənin kimi də, ümumiyyətlə, insan istedadlıdırsa, o müəyyən bir yöndən onun istedadı parlayacaq. Bilirsən, Rəşad bəy. Sizin auranız belə gözəldir ki, xəstənin yanında oturanda da, belə deyək, o xoş emosiyalarınızı, hisslərinizi vermişsiniz. Təbii. Bir ifaçı kimi də, bir pedagog kimi də, mənə gəlir ki, bu gözəl bir şey. Rəşad bəy, indinin özündə də, məsəl üçün, evimdə, öz evimdən danışıram. Nəvələr var, balalar var, uşaq var. Allah sağ ol. Mən sizi çox istəyirəm mən. Mən yol-yoluş olmuşuq. Bəli. Yəni, sözümün canı budur ki, bəli. Sözümün canı budur ki, indinin özündə də, evimdə, ailəmdə həkimə qədər olan bütün problemi, yəni təcil yardım gəlinə qədər. İlkin tibbi yardım. İlkin tibbi yardım. Mənim əlimdə aciz deyiləm o işdə. Amma fikirləşirəm ki, yəqin ki, elə tibb sahəsində uzun müddətli çalışsaydınız da, elə belə deyək də, yüksək tibb mütəxəssisi olardınız. Hər halda tibb sahəsində bəli bir mütəxəssisi belə deyək də, itirdiksə, muğam sahəsində belə bir bilgilərdir. Nəcmə xanım, mənim bir həkimim vardı, müəllim idi, xəstəyə quluqdan bizə dərs deyərdi. Ağabala Qəmbərov, onun toyunda atam çalmışdı. Yaxşı xirurg idi. Xəstəyə quluqdan bizə dərs deyəndə, hərdən mənə deyərdi ki, bacarsan sənətivi dəyişəsən. Bacarsan sənətivi dəyişəsən. İndi əgər sağ olsaydım, mənlə üzrə dursaydı, deyədim ki, mənim gözəl müəllimim, gözəl həkim, sənin vəsiyyətlərini yerinə yetirdim, sənədimi dəyişdim. Və Cənnəli müəllim, daha sonra isə uğurlarınız gəlir. Bəli. Səmərqənddə keçirilən Ümumdünya Muğam Simpozumunun qalibi. 83-cü ildə Ümumdünya Muğam Simpozumunun qalibi. 89-cu ildə bizim indi Rusiyadakı səfirimiz, onda bizim nazirimiz, Polad Bülbüloğlu gecə saat 12-də mənə zəng çaldı. Dedim, mən sizi İsveçdə keçirilən Falun Festivalına layiq görmüşəm. Görüntülər də gedir, Cənab müəllim. Beynəlxalq Muğam Simpozumu. Nə gözəl. Mən, deməli, 3 simpozumdan və festivaldan ölkəmə, xalqımın yanına üzü ağ qayıtmışam. Ədəbli ərkanlıq xalqıma, ədəbli ərkanlıq qonaqpərvər xalqıma, böyükçi qanan xalqıma hörmət, izzət gətirmişəm. Və bu fürsətdə istifadə edib, mən üzə gələn müqəddəs bayram münasibətdə xalqımı təbrik edirəm. Çox sağ olun, çox sağ olun və sizi təbrik edənlər var. Olacaq bu günlər, daha doğrusu bu proqram ərzində. Amma bir xanımımız, xalq artisti, Profesor Xuraman xanım Qasımova telefon xəttindədir. Alo. Böyüksən, xanım. Sabahınız xeyir. Sabahınız xeyir olsun, Xuraman xanım. Hörmətli Cənnəli, mən zəng eləyə bilməzdim, çünki sizin sənətinizə həm mənim, həm də Kiflan xanım böyük hörmətimiz var. Necə edərdik ki, birlikdə çalışırıq, həm teatrda çalışmışıq, həm də ki, konservatoriyada. Odur ki, siz bizim həm gözəl sənətkarımız, eyni zamanda dostumuzsunuz. Mən sizi ürəkdən təbrik edirəm, Cənnəli. Bəlkə sizin haqqınızda günlərdə oradan da çox gözəl sözlər dedilər, çünki bu sözlərə siz layiqsiniz. Bundan da artıq sözlərə layiqsiniz. Eyni zamanda mən ürəkdən sizi təbrik edərək sizin insani cəhətlərinizi qeyd etmək istərdim. İnsani cəhətlər çox vacibdir. Bilirsiniz, hər sənətkar ilk növbədə dostlarını hər zaman unutmamalıdır və sizdə bunlar hamısı var. Odur ki, mən
bunları qeyd etmək istəyirəm. Həmi yaxşı günlərdə, həmi ağır günlərdə siz hər zaman dostlarınızın yanındasınız. Allah eləsin ki, siz heç bir zaman ağır gün keçirməyəsiniz və şad günləriniz çox olsun həyatınızda. Sizin tələbələriniz, sizin sənətinizi, davamçıları hər zaman sizin varlığınızı göstərsin. Və mən ürəkdən sizi təbrik edərək sizə can sağlığı arz edirəm, Can Əli. İlk növbədə can sağlığı, uzun ömür, bütün ailənizə, bütün salamlarımızı, təbriklərimizi də çatdırmaq istəyirəm. Mən sizi ürəkdən öpürəm, qucaqlayıram. Çox gözəl insandır, bax. Verilişi aparanlar da bilsinlər ki, çox gözəl bir insanı, sənətkarı siz günləri verilişinizə çağırmışsınız. Səhərimiz həmi gözəl səslə açıldı. Cənəli müəllim, gecə saat 2-də də, səhər saat 5-də də durursanız, nə bilim, 12-də də, hər zaman 24 saat hazırdır öz sənətiniz nümayiş etsin. Allah ömür versin sizə. Təşəkkür edirəm, Xurama xanım. Sağ ol, Xurama. Çox sağ olun, Xurama xanım. Gözəl sözləriniz üçün. Cənəli müəllim, Xurama xanımla dünən telefon bağlantısı yanadan da və o söylədi ki, mən Canəli müəllimlə bağlı ən gözəl sözləri söyləyə bilərəm və bu sözləri gecə saat 3-də də olsa, səhər saat 8-də də olsa, deməyə hər zaman, hər işimi bir kənara qoyub, onu təbrik eləməyə, onunla bağlı müəyyən fikirlərimi söyləməyə hazıram. Bəli, əlbəttə. Və madam ki, söhbət opera balet teatrından düşdü, daha sonra isə sizin artıq sənət yolunuzda opera və balet teatrının səhnəsində müxtəlif əsas partiyalar başlayır və bunların arasında biri də Məcnun roludur. Və ümumiyyətlə, Canəli müəllim, necə düşünürsünüz? Yəni, artıq yarım əsrə yaxındır ki, bu sənətlə məşğulsuz, muğamla məşğulsuz. Bugün Məcnun rolunu ifa eləmək üçün ən azından Məcnun fəlsəfəsinə bələd olmaq lazımdır. Və həmin ifanı eşidəndə, yəqin ki, sizə aydın olur ki, həmin bu insanın bu fəlsəfədən az çox məlumatı var, bu sənətin iç dünyasını bilir ya yox. Necibə xanım, çox gözəl bir pedagog kimi, bir gözəl bir tema toxundunuz. Mənim həyatımda dönüş yaradan ən köklü bir obraz Leyli Məcnundan Məcnun oldu. Niyə? Mən çox cavan ikən biz bu əsərə tədrislərdə müdaxilə edirdik, amma bunun daxil dünyasına varanda bir gün rəhmətli Mehdi Məmmədov mənim Məcnunu hazırlayırdı. Ona sual verdim. Dedim, Mehdi müəllim, sizdə biraz zəhm var. Adam sizə birbaşa söz deyə bilmir, amma icazə verin, sizdən bir şeyi öyrəşim. Dedi, buyur. Dedim, Məcnun deyir ki, fəzayı eşki ta gördüm, səlahi əqlidən duram. Məni rüsva görüb eyb etməyin, ey nasi, ki məzuram. Əgər çaki qiriban eyləsəm, məni etməyin, ki mən mətayindən gidən ari, libasi aridən uram. Deyən Məcnunun mənəvi haqqı çatır ki, vülür kostüm geyinsin, bakin bart qoysun, ondan sonra müzri hamar olsun. Tutdu bu alından bu düğün bağlandı burada, onda bir xüsusiyyət vardı. Belə qlobal suallar eşidəndə burası düğünlənirdi, burası tuturdu. Xeyran fasilədən sonra mənim adımı hallandırdı. Canəli, siz nə danışırsınız? Mən Məcnunu dəli kimi yox, filosof kimi vermişəm. Bunu niyə oradan başladım? Sizin o cümlənizin tərkibində bir filosofist ki, bir ifadə işləndi. Yəni, mən ona qüvvət olaraq, həqiqətən biz Məcnunun fəlsəfəsini oynamışıq. Heç vaxt 14, 15, 16 yaşında cavan oğlan deyə bilməz ki, olduqca mən əl götürməm bəladan iradətim. Mən istərəm bəlanı, çün istər bəla məni. Və yaxud da görürsəm, eşki dərdi ey müalic, qabili dərman deyil. Cövhərindən eyləmək cismi cüda asan deyil. Bunu ancaq filosof deyə bilər. Bunu 14, 15, 16 yaşında cavan uşaq deyə bilməz. Cənab müəllim, mənim sizə bir sualım da olacaq bununla bağlı. Amma Leyli və Məcnun operasından bir fraqment izlədikdən sonra. Elə bir neçə gün bundan qabaq da bir fraqmentə baxmışdır. Cənab müəllimdən bizim Zeynəb xanlar və Nəsir xalq rəqsi onun ifasında. Kəndi bir fraqmentə baxaq, görək burada Cənab müəllim bizə nə deyil. Zeynəb xanım böyük sənətkardır. Çox da gözəl Leyli olub. Çox sağ olun, buyuruz. Gördüm hava, dikilem, düşer.
paklık ve ilahi sevgi, Allah sevgi mücəssiməsi olan Məcnun rolu. Ve aslında Məcnun obrazı, yani Məcnun özü Allah'a olan sevgini Leyli'nin belə deyək ki, qismində görürdü. Ve aslında özü de özüne de aid değil idi ki, bu hansı bir sevgidir? Kəbəyə gedib gələndən sonra müəyyən qədər bu fəlsəfəni özündə aça bildi. O da ki, belə bir sual sizə vermək istəyirəm. Hacı olana qədər Can Əli müəllimin oynadığı Məcnunla hacı olduqdan sonra oynadığı Məcnun rolunun arasında çox mu fərq var? Əlbəttə. Bilirsiniz, elə o dövrdə də Məcnun da atası qəbilə başçısı idi. Leylin də atası varlı bir imkanlı adam idi. Məcnun atası gördü ki, oğlu ağır xəstəliyə düçar olub. Heç bir müalicə buna təsir edəmir. Oğlunu götürdü, apardı Kəbəyə. Apardı Kəbəyə ki, burada Kəbədəki həkimlər bunu müalicə eləsinlər. Biri gəldi buna su çilədi. Biri gəldi bunun üçün üzəri yandırdı. O dövrün biri dua oxudu, nə bilim. Ona görə Məcnun bunlara istehza ilə güldü və bayaq söylədiyim qəzəlin iki misrasını dedi ki, eşki dərdi ey müalic, qabili dərman deyil. Cövhərindən eyləmək cismi cüda asan deyil. Yəni sizin mənim üstümə yandırdığınız üzərlik, mənə çilədiyiniz soyuq su və oxuduğunuz dualar mənim dərdimin dərmanı deyil. Mənim dərdimin dərmanı eşkidir. İlahi eşk, bəşəri eşk. Yəni bu da əsasən Füzuli, Nəcibə xanım, mən öz fikirlərimlə bunu cavab verirəm belə. Mövlana Füzuli özü öz çağlığında Allah'a olan eşkini, Kəbəyə olan eşkini, bəşəri eşk olan məhəbbətini nəzmə çəkib. Deyir ki, məndə Məcnundan Füzun aşili istidadı var. Aşili sadiq mənəm. Məcnunun ancaq adı var. Sonra deyir ki, əhli təmkinəm. Təmkin əhliyəm. Məni bənzətmə ey gül bülbülə. Dərdə yox səbri onun. Hər ləhzə min fəryadı var. Adam var, bir damcı başı ağrıyan kimi o saat BMT bilir. Adam da var, öz dərdini öz içində boğmağı bacarır. Hə, Rəşad bəy? Bəli, bəli. Düz. Yəni, aşiq oldur kim qılır canın fəda cananına. Meyli canan etməsin hər kim ki qıymaz canına. Canını canana verməkdir kəmali aşiqin. Verməyən can etiraf etmək gələn nöqsanına. Məcnunun fəlsəfəsi buradadır. Ona görə mən çox şadam ki, o gözəl, o xalqımızın milli sərvəti olan Üzeyir bəy yadigarı, Füzuli duhası birləşdi, xalqımız üçün bir məbədgah yaratdı ki, onu adlandırdılar Leyli və Məcnun. Mən bu məbədgahın bir üzvü olmuşam. 30 il, Nəcibə xanım, 30 il sərasər bu obrazı oynamışam. Özündən sonra da gör neçə Məcnunlar, neçə Leylilər hazırlamışam. Adam ki, söhbət elə Leylilərdən düşdü. Bəli. 6 Leyliniz olub da? Bəli, bəli. Yox, 6 Leyliniz olub, sizin tərəf müqəllib. Bəli. Rübabə xanım, bizim böyük sənətkarımız, millət vəkili, mənim deyərlər, nə deyərlər, bacım kimi onu sevdiyim bir insan. Zeynəb xanım, Səkinə İsmayılova, Qanda Quliyeva, ondan sonra rəhmətli Nəzakət Məmmədova, Yaqut xanım Abdullayev, bu da hamısı mənim tərəf müqabillərim olub. Amma bir də mütəəssir oldum ki, o dövrdə bunu deməmək də olar, demək də olar. Amma deyirəm ki, ruhu şad olsun. Yeganə Leyli idi ki, onun cənazəsi mənim çiyinimdə qəbrə getdi. Nəzakət Məmmədova. Allah rəhmət eləsin. Allah rəhmət eləsin və... Və Leylilərimizdən biri, bəli, Qəndab xanım Quliyeva öz Məcnununu belə deyirdi. Gəlin görək necə xarakter Zeyli. Qəndab xanımı da özüm hazırlamışam. Səkinə xanımı özüm hazırlamışam. Gülyaz xanımı özüm hazırlamışam, Mənsum İbrahimovu özüm hazırlamışam Məcnuna və Qaribə, Safa Qəhrəmanovu Məcnuna, Ataya və İbni Salama Şah İsmailə. Yəni, mən bu qədər teatrda məhsuldar olmuşam. Öz meydanımın zəngin vaxtında öz meydanıma bunları çağırmışam. Həm tələbəniz, həm də Leyliniz. Bəli, həm də mənim iş yoldaşım bu saat. Mənim rəhbərli etdiyim kafirədən müəllimə işləyir. Çox yaxşı, gəlin görək öz Məcnununa, həm də ki öz müəllimdə nələr deyir. Bəli. Yəni, Can Əli Əkbərovda yaxşı, müsbət xüsusiyyətlər var. İnsana kömək eləmək xüsusiyyəti var onun. Mən, məsələn, operaya təzə gələndə mən özüm kirayədə qalırdım.
Bir gün yaxınlaşdım, dedim Azər, bizim o vaxtı direktor Azər Rzayev idi. Dedim Azər Rzayevdən utanıram. Sağla Canəli müəllim, bir də deyin ki, mən yəni operanın nəzdində yataqxana var idi. Mən heç olmasa yataqxanaya düzəlsin, imkanım yoxdur. Yəni o zaman o Azər müəllimə də demişdi ki, Canəli müəllim, Azər müəllimə də demişdi ki, bu qısa kömək eləyək. Geçsin yataqxanada qalsın. Yəni onun Canəli Əkbərovun yaxşı xüsusiyyətləri çoxdur. İndi də biz bir yerdə işləyirik. Operada neçə illər bir yerdə işləmişik. Leyli Məcnunda məsələn Canəli Əkbərov Məcnun olub, mən Leyli olmuşam. Belə sonra yəni başqa-başqa Məcnunlar da olub. Arif Babayev olub, sonra Rəhmətli Baba Mirziyev olub. Yəni mən bunu öz haqqımda danışmıram, söhbət Canəli müəllim haqqında gedir. Amma ki, yəni zəhmətkeşi, zəhməti bizim üzərimizdə çox olub. İndi də Azərbaycan Dövlət İncəsənət Universitetində mən dərs deyirəm. Canəli Əkbərov Muğam Kafedrasının, bizim Muğam Kafedrasının müdiridir, professor Canəli Əkbərov. Mən Canəli Əkbərova can sağlığı arz edirəm. O çox xeyirxah insandır. Əlini, həmişə xeyirxah əlini doğrudan da hamıya kömək eləməyi, yəni eləyir də kömək eləyir.
nalası dünyalı tutup aşığın kalbi kimi bülbülü şeyda deldiği birce şirin ile Ferhad'a mezemmet yoktu yoyor vadiyi eşki de bamik deli ezra deldiği birce şirin ile Ferhad'a mezemmet yoktu yoyor. Mezemmet yoktur vadi eşki deva mikdeli ezra derdi yer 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 Bilirsiniz, güzel bir rast dinledik, seher seher, çok güzel. Rast muğamının, rast sözünün mənası düzlük, düzlük tərənnüm eləmək. Ona görə şairlerimizin biri deyir ki, xəmidə qaşlarım tapışır, mənimlə rast tərpəşsin. Ona qurban edim mən də, əlimdə hər nə varım var. Adam var, sənlə bir ton çörək yer. Üzün kölən kimi başlayır ayrı fikirdən, öz gözlərini, qaşlarını oynatmağa. Adam da var, adam da var, mən deyən qaydada düz bir kişi olaraq sənə xidmət göstərir. Və əlbəttə sizi sevən, sizin sənətinizə hörmət bəsləyən belə insanlardan biri bu dəqiqə telefon xəttindədir, millət vəkili Miri Qəmbərov. Sabahınız xeyir olsun. Sakalımızdır. Sabahınız xeyir, Miri müəllim. Sabahınız xeyir, sabahınız xeyir. Nəcmə xanım bir səhər-səhər mən bu bayram ərəfəsində, Noğruz bayram ərəfəsində mən sizi ürəkdən təbrik edirəm və eyni zamanda bizim qardaşımız Respublikanın ağsaqqalından biri ən böyük sənət ustası
ustaları, ustası Cemal müəllimlə belə zəhmət çəkirsiniz. Onu mən sizə minnətdarlığımı bildirirəm. Cemal müəllimə nə deyirəm? Cemal, sən çox böyük şəxsiyyətsin. Və mən ki, Respublikada bütün müsəlman alamda tanınmış bir ustadsın. Ustad demək, ancaq. Çünki sən illər ərzində gördüyün, illər ərzində çəkdiyün zəhməti Azərbaycan kimi, Azərbaycan musiqi alamında çəkdiyin bu zəhməti heç vaxt xalqını bitirmir. Sizə həm Azərbaycan xalqı, biraz mən kriptozum ona görə səsim bəlkə də qalçıyorum. Sizə Azərbaycan xalqı, başda bizim ulu öndərimiz Heydər Əliyev sizə böyük hizmət vermişdir. O sizin şöhret ordeniyle, evine, dört otağlı evine, menzile temin etti. O size tagavuzla, tagavuz verdi ve prezident tagavuzla derdim olundur. Vesaire vesaire demek çatıldığı çok haddinden arttı. Bizim ölümüm derimiz Heydar Evisi'nde çok büyük kıymetler verdi ve o söhbətlər əsnasında bunlar hamısı bizim yanımızdadır, yadımızdadır. Onun davamçısı İlham Əliyev sizin haqqınızda çox böyük, həmişə böyük bir sevinlə danışanda görürsünüz, yadlar çəkinlərdə siz ən yüksək bir pillədə qalırsınız. Bu sizin insani nemətinizdir. Allah Təala tərəfindən sizə böyük bir nemət qismət edibsə, o da sizin səsinizdir. Ve o sesiniz həmişə belə qalsın. İnşallah bu yaxın günlərdə, bu yaxın illərdə az qalıb. Sizin 70 illiyinizdə kim keçəcəyik? 70 illik gün heç darıbla, mən 70 illiyi çoxdan keçirmişəm. Hər şey qaydasındadır, hər şey yaxşı gedir. Siz də bu 70 illiyi də başa qurandan sonra daha çox, 75-i də gözləri və s. Və bu illərdə biz səndən çox yeniliklər arzulurum. Gözləyirik. Gözləyirik ki, sən həmişə yeni-yeni bir mahnılar, yeni-yeni qazanlar, yeni-yeni sən qazanlarının həddi hududu yoxdur. Amma qaldı ki, biz yenə də gözləyirik, bununla doya bilmirik. Ona görə də mən bir daha ayramın adından ayramın adından, öz adımdan, mələrimin adından hamısının adından sənə can sağlığı, uzun ömrü arz edirəm və Allah Teala'dan qismətimi bu yübliyizi də keçirdi, inşallah hər bir şey yaxşılığımı keçsin. Bir daha can sağlığı sizə, bir daha bizi bu verilişə aparan Nəcmə xanıma və başqa yoldaşlara can sağlığı, uzun ömrü arz edirik ki, doğrudan da onların zəhməti sizinlə və başqa yoldaşlara çox olur. Onun üçün onlara da öz salamı çatıram, səhər salıq, dua verirəm. Teşekkür ederim. Gözlü rejim. Sağ olun. Teşekkür ederim. Aşağısınız. Çok sağ olun. Çok sağ olun. Katıldığınız için, iştirakınız için. Ve Canan Bey, ben bir sualla size müracaat edeyim size. Sənətkarı yaşadır onun sənəti. Onun məhəbbəti, daha doğrusu ona olan məhəbbət. Bir də ki, davamçılar. Özündən sonraki gələn nəsil. Tələbələri. Bax, bayaq bir balaca sizi bir tələbə kimi rəhmətli atanızdan, ustadlarınızdan bir balaca danışdınız. İndi istərdim biraz tələbələrinizdən danışdınız. Bir Rəşad Bey, çox gözəl bir halal cümləni işlətdiniz. Sənətkarı yaşadar ona göstərilən qayğılar, ona göstərilən hörmət və ehtiramlar. Əgər sənətkar buna sözün həqiqi mənasına layiqsə, mən bayaq dedim ki, mən milli səhvətimiz olan bu milli, gözəl xalqımızın, ədəbli ərkanlı xalqımızın gözəl mənəvi sərvətinin keşində bir amada olan əsər kimi olmuşam, bugün də hiləyəm. Və mən ilk dəfə Şəfiyyə xanımla bu televiziyaya çıxmışam, sənin xalanla. Nə gözəl. Hə, Tofiq Məmmədov və Şəfiyyə xanım. İlk dəfə bu televiziyada Ənvər Əlibəylinin vaxtında bunlarla çıxmışam. Onda Şəfiyyə xanımla biz bir oxuyurduq, Asab Zeynal. O kamança sinibindən mən xanımla... Yəni sözümün canı budur ki... Sonra sizin bir konsertinizin də şahidi olduq. Filarmoniyada bir yerdə Vamik Məlim Şəfqi xan bir də siz bəli, gözəl bir konsert keçirdiniz. Mənim radionun... Mən birinci rəddəydim, oturmuşum sırada.
Radyonun fanatikasında rəhməti Əhsən Dalaşovun ansamblında Şəfiyyə xanım və Əhsən mənim müşahid edirlər Bayadışraz muğamı. Fanatikada hifz olunur. Bir neçə yazılar. Sözümün canı budur ki, sənətkarın xalq tərəfindən dəstəyi, dövlət tərəfindən dəstəyi varsa, onun ədəb ərkanına görə, yüksək sənətinə görə, yüksək intellektinə görə, o ictimai davranışına görə, əgər bütün bunlar bu keyfiyyətlə bunda varsa, dövlət də onu sevir, necə ki məni sevir. Xalq onu sevir, necə məni sevir. Həmişə sevilər. Mən sevinirəm ki, bu 45 il ərzində həm dövlətimə sadiq vicdanlı bir vətəndaş kimi pıxtələşmişəm, böyümüşəm, formalaşmışam. Ulu öndərimizin tumarını, sığalını görmüşəm. Həm də bizim bugün hörmətli dünya səviyyəsində özünün nüfuzu olan İlham Əliyev cənablarının hörmətini və ehtiramını görmüşəm. Və bugün də ədəbli ərkanlı xalqımın ədəbli ərkanlı bir sənətçisi olaraq necə əvvəl var idim, yenə varam. Çox gözəl, həmcə sevilərsiniz cənərlərin və Rəşad gözəl bir sual verdi tələbələrinizlə, müəyyən qədər cavab veririz. Və yəqin o məsələ işitmişsiniz ki, Ustad Pəhlivan şagirdinə 99 fəndi öyrədir, 100-cünü özü üçün ehtiyat saxlayır və lazımı gələn məqamda öz sözünü deyib bu priyon belə deyək də. Cənər müəllim, sizin də yəqin ehtiyat fəndiniz olmamış deyir. Fond zəngindir, mən olan bilməcəyini danışacağım. Buyurun, buyurun. Bizim bir gözəl şairimiz vardı, bizim ədəbli ərkanlı Nədiran kəndinin sakini idi, Hacı Mail. Hamımız tanıyır bu. Dostumuz, qardaşımızdır, Allah ona qəni qəni rəhmət eləsin. Onun qardaşının toyunda mən olmamışam, amma eşitdiyimi danışıram. Hacı Baba rəhmətlik oxuduğu ərəfədə, Nəcibə xanım, Hacı Baba oxuduğu ərəfədə rəhmətli ağa da kəliyə sökənib, qəfil Hacı Babanın əlindən qavalı alır. Qəfil alır əlindən. Nətər burada bir möcüzəli bir, o mürəkkəb bir konstitusiyalı bir cümlə işlədirsə, Sabir Mirzə ildə o vaxt Sabirin də şıdırıqı oxuyan vaxtları idi. Cavan idi də, deyir ki, ağa, deyir ki, ağa, axı, sən bunu bizə dərsdə deməmişdin. Nətər cavab veribsə, elə deyəm, belə deyir, ay, sıpa, mən bunu öz dar günümə saxlamışdım. Amma Canan mənim, sizi öz tələbələrinizdən fərqləndirən bir cəhət də var. Bəli. Bilmirəm, mən Nəcibə xan bu sualı mənə şamil elədi, bilmirəm, mən də musikçiyəm, yəni necə? Bəli, gözəl musikçiyəm. Sizin... Bir ifanızı istəyərdik eşidə. Bəli, indi bu üstünlüyü, bu üstünlüyü özün şahidi olacaqsınız. Nə edib sizin üçün? Musiqiçi. Könlünüzdən nə keçir? Musiqiçi. Siz demək istəyirsiniz ki, mən tar çalım. Bəli, bəli. Bayaq videoda bir bağlayacaq sizi dinlədik, rəhməti yatanızla. Amma indi canlı şahidi olmaq istəyirik. Və Zamiq müəllim görək, həmin... Zakir müəllim həmin tarı sizə verəcəkmi? Zakir müəllim mənim qardaşımdır, mənim ailəmin bir üzvidir, dostumdur, kərə kəsilir, bir yerdə işləyirik. Onun işlədiyi ansambla, o ansamblın ümumi rəhbəri Zeynəb xanıma mənim hörmət və ehtiramım var. Amma indi mən musiqiçiyəm də, əgər mən bugün tarla danışa bilirəmsə, o mənim uğurumdur, mənim nətə inkişafım deməkdir, hə, Rəşad bəy? Bəli, təbii ki. İndi icazə verin, hə, olur mu? Xayiş edirik. Zakir müəllim icazə verər də mənə elə gəlir və Fəxrəddin müəllim də məni bağışlayar. Bütün tar çalanlardan üzr istəyərəm. Canan müəllim, buyuruz, böyük məmniyyətlə eşidirik sizi. İlk dəfədir mən belə publikli bir üzr istəyirəm. Buna nə tər deyirlər? Sırtıqlıq deyirlər, nə deyirlər? Buna ekspromt deyirlər, Canan müəllim. Ekspromt deyirlər, bəli. Yəni, evdə çadıram özüm ki, hərdən, amma televiziya qarşısında ilk dəfə. Atamı müşahid eləmişəm o vaxt. O ehtiyac vardı ona. Thank you.
Hacı müəllim, bu lal barmaqlar... Canan müəllim, bu lal barmaqlar 600, çargah, mən elə zənn etdim tar oxudu ya artıq. Yox. Canan müəllim, bəlkə bura təşrif buyurarsınız. Söhbətimiz hələ çox çəkəcək, buyurun. Atam ki, Rəşad bəy, tar kəmançı xanəndəsi idi. Atamın tarçalanı Bəhrəm Mansurun balaca qardaşı Nadir Mansurov idi. Rəhilə xanımın əri, Həsənovanın. Bəli, bəli. Hə, yəni o dövrdən tara olan məhəbbətim özümə olan məhəbbətim qədər olub. Mən səmimi danışıram. Sonrakı böyük sənətkarı dinləmişəm. Bəhrəm Mansurla uzun illər bir yerdə işləmişəm. O çalğı üslubu, o tara olan məhəbbətimi mənim yadımdadır. İlk dəfə mən Bakı gəlmişəm 1956-cı ildə. Bir qohumumuz vardı, o mənə 10 manat pul bağışladı. Bakını tanımıram. Montində yaşayırdı, mən də onların evində qalası oldum bir həftə. O mənə 10 manat pul verirdi, əmi qurban. Bilən, pulun olmaz, bunu qoy cibə. Mən də getdim, Montin ünvermağı vardı. İndi də var o bina, amma ünvermaq kimi fəaliyyət göstərdi. Rəşad bəy, deməli, o 10 manatın 9 manat 60 köpüyünü verdim, bir kul tavar mağazası qabaq vardı, mədəni mallama. Ondan bir tar aldım özümə. Yəni, tarı olan həvəsim oradan başladı. İndi də özüm üçün hərdən evdə darıxanda görsən ki, diş qurdalamaq adam tapmıram. Qurşanıram, tarla vuruşuram, dalaşıram, söhüşürəm, döyüşürəm, öpürəm tarı qoyuram qoyam. Amma Canan müəllim, sizin ailənizdə yəni sənətə gələn varmı? Ümumiyyətlə, ailənizdə... Bu estafeti davam etdirənlərdən. Nəcibə xanım... Arada deyəsən, muğam gecələri olur sizinlə. Olur, çox olur. Elə Fəxrəddin müəllim iştirak edib, ondan sonra Zakir müəllim iştirak edib. Amma mənim balaca qızım öz başına tar çalmağı öyrənmişdi. Gizlicə. Siz də öz öyrənmişsiniz də. Bayaq da dediniz, ustadların adını çəkdiniz, amma məhəbbətdən, sənətə olan, tarı olan maraqdan gəldi, gəlib öz öyrənmişsiniz. Bu bir. Sonra böyük qızım oxuyurdu. Maestro Niyazi məni dəfələrlə çağırdı, mənim direktorum olan ədəfədə. İstədi ki, o balaca qızım filarmoniyaya gəlsin, işə girsin. Siz istəmədiniz, yaxud bir özüm istəmədim. Yox, yox, özüm istəməmişəm. Və indi hələ böyük qızım deyir ki, papa, sən o vaxt bizə pislik eləmişsən. Sonra bir qardaşımın oğlu tar məktəbinə gedir, onun da müəllimi Ramiz Əzizov idi. İndi həm Xəzər Universitetində təhsil alır, həm də gözəl tar çalır. Çox gözəl. Hər halda sənətdə gələn olur. Ümid edirəm ki, yaxın illərin birində qardaş oğlu çalacaq, əmisi oxuyacaq. Mənim filmində o bir evdə bir qısa bir Sima Şəm çalır, mən də orada bir ağız oxuyuram. Bəli, sizinlə bağlı biz həmin bu filmdən Xanəl Məlməkbərovun deyək biz ifasını verdik və çox maraqlı bir filmdir. Və bu məqamda amma bir telefon bağlantımız var, Canəl müəllim. Həmin telefon bağlantısını quraq. Telefon xəttində xalq artisti Profesor Arif Babayevdir. Yeri gəlmişkən. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Arif müəllim, sizi də təbrik edirik. Bu yaxınlarda yübüləyiniz keçəndir. Çox sağ olun. Mən də sizi təbrik edirəm. Can sağlığı hazırlayıram sizə möhkəm. Canəli, səni öpürəm. Səhər-səhər nə şəbəhdi çıxardırsan bu. Tarı qoyub oxuyursan, oxuyub tarı götürürsən. Maşallah, maşallah. Həməkə belə cavar, həməkə belə gümra. Həməkə belə sağlam, maşallah. Səsindəki gəlişində çox gözəl, çox yaxşı. Mən sizə deyim ki, yəni hərənin bir cürə oxumağım var, amma Canəli Əhbərovun çox böyük zəhməti var. Gözəl bir ailə başçısı, nə qədər o səsinə, məsələn, oğul, uşaq, ondan sonra nəvələr böyüdübdü. Həmən səsinə böyüdübdü. Canəli zəhmət keç bir adamdır. Canəli bizim muğam qoruyucuların birimizlərindəndir. Muğam sənətinə sadiq qalan və bizim klassik işimizə sadiq qalan bir xanəndədir. Canəli elə belə deyil. Canəli muğamla yaşayan, muğamı sevən, muğamı özü kimi, canı kimi əzizləyib sevən bir adamdır. Xanəndə oğludur. Allah rəhmət eləsin onun atasını. Onun atasının mən çörəyini yemişəm, bir süfrət olmuşam. Çox duzlu, məzəli, gözəl bir xanəndə idi. Canəli bizim gözəl sənətkarımız, görkəmli sənətkarımızdır. Canəliyə mən nə deyim, Canəli haqqında çox söz danışma ona, mənim dostumdur. Çünki zəhmət keş adamdır o adam. O adama mənim böyük hörmətim var. Xanəndə ki, zəhmət keş oldu, onun əlində hər şey var. O xanəndəlik davam edəcək və yaşaya biləcək. O ömrün axırı üçün o sənət yaşayacaq. Mən Canəliyə olsa da həməkə uğurludur, yatmayandır. Maşallah, işləyəndir. Canəliyə möhkəm can sağlığı.
Allah onun səsinə kuvvet versin, balalarının üstüne həsik olmasın. Həməşə bak belə cavan, həməşə təravətli yaşasın. Can Ali, səni bağrıma basıram. Səni öpürəm, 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 öpürəm. Nədir səni öpürəm? Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun, Arif müəllim. Təşəkkür edirik. Arif müəllimdən böyük sənətkardır. Mən də təbrik eləmişəm. Yenə özümə mənə bir borc bildim. Dostumu, qardaşımı, həmkarımı, gözə sənətkarımı. Bir də təbrik edəm. Bu yaxında onun 70 illik yubiley keçirildi dövlət səviyyəsində. Bax, budur dövlətin öz sənətkarına qayğısı. İnşallah ki, mən də o demişkən çalışıram ki, bu yolu davam edəyəm. Bundan sonra başqa yolum yoxdur. Bayağı Nəcibə xanım qəşəm bir söz dedi. Mən hansı sahədə olmuş olsaydım, elə valla bu sahədə kazandığım, çünki mənim sevgi də bu bir ərəzdir, öz cövhərimdədir. Mənim cövhərimdə var bu işlər. Bəli, bəli. Mən evimdə də nizam intizamı, tərbiyəni xoşlayanam. Mən o nizam intizam mənimlə yoldaş Nəcibə xanım. Hər an. Və mənim Allahım, Allahımın adı vicdan, Allahımın adı insaf. O da mənim iç dünyamda mənlə yoldaşdır evimdən çıxanda. Çox gözəl. Və Cənab müəllim, bayaq telefon bağlantısından qabaq siz həmin o evinizdə olan belə deyək də muğam axşamlarından bağlı danışdınız və filmin adını çəkdik. Elə həmin filmdən bir fraqmenti yəqin biz bu məqamda izləsək yerinə. Gözəl olar, pis olmazdı. Gözəl, çox gözəl, Canəli müəllim. Canəli müəllim, bayaq, Necə, istəyirəm, bayaq Arif müəllim doğrudan da çox gözəl mövzuya toxundu. Bəli. Klassik ifa tərzi. Biz ilk ifanızda da Necibə xanımla burada söhbət edəndə dedim, doğrudan da inki gənclərdə çox nadir hallarda biz bunu görürük. Ki müəyyən yad ünsürlər olur, mənlələr olur. Öz, yamaqlar çox olur, yamaqlar. Amma sizin ifanızda doğrudan da siz ustad kimi. Ustad kimi biz bu ifanı sezdik və sizin kitablarınız var. O da bir ustad kimi siz muğam sevərlərə belə deyə hədiyyə eləmişsiniz bu yazıları, bu nəşrləri. Biz bunlardan danışaq. Bu kitabları muğamın bədi estetik fəlsəfi mahiyyəti və onun tədrisi problemləri. Bax belə bir gözəl bir dərslikdir, bəli. Dərslikdir. Və institutda tədris olunur. Bəli, bəli. Bakalavr dərəcəsi alan tələbələr üçün necə bir proqram var? Yeni proqram. Çox lazımlı bir dərsliydi bu. Bizim universitetimizin rektoru çox sağ olsun Timuçin Əfəndiyev mənə şərait yaradıb. Mən də onun mənə yaratdığı şəraitdən sağlam istifadə edirəm. Kitabları avtoqrafdan verərsiniz sonra. İnşallah. Çox lazım olur. İnşallah. Və Cənəli müəllim, ancaq sizin fəaliyyətiniz, belə deyək də, bununla bitmir elmi fəaliyyətiniz. Həmçinin Rusiyada səhv eləmirəmsə çıxan bir nəşrin müəllifisiniz. Bana üzr istəyirəm, bu kitabda, bu Rusiyanın Tümen oblastında elmi, deməli, bütün akademiklərin nüfuzunu qazanan bir yazı oldu. Bax, bu. Muğam fəlsəfəsinə bağlı burada. Sizin yazınız. Bəli, bəli, bəli. Bu kitabda gedib. Bu da bütün sənədlər yığıldı bizim Azərbaycan prezidenti yanında Ali Attestasiya Komissiyasına. Bütün akademiklərin hörmət və etiramını qazandığı yoxladılar. Bütün ekspert komissiyası və mənə professor elmi ad verildi. Diplomunu təqdim etdilər. Yəni, bundan da mən sevinirəm. Sevinirəm ki, mənim şəxsi keyfiyyətlərimdə o eşq, o məhəbbət, o iş vizarlıq, Arif Babayev demişə, o zəhmət sevərlik mənlə yoldaşdır. Mən evə getirim, kitablar içində boğuluram. Yəni, uşaqlara da, yəni, bugünkü gənc nəslə də çox güman ki, bunları məsləhət görürsünüz. Mənim nəvələrimdən həkim olan var, nəvələrimdən ingilis dili müəlliməsi var, tam uca sistemində işləyən nəvəm var. Yəni, mən onlar üçün əlçatmaz bir zirvəyəm, əzəmətli bir babayam. Yəni, öz balalarım üçün də həmçinin. Şükür Allah'a, Allah'ın mənə verdiyi sağlam ağıldan
həmişə sağlam istifadə edəcəyəm. Çünki siz valideyninizdən almısınız, atanızdan almısınız. Vacib deyil, muğam dərsi, həyat dərsləri. Eləcə də öz evladlarınıza, nəvələrinizə onu necə deyərlər, onu tədris edirsiniz. Bəli, Canan müəllim, dünən söhbət əsasında efir qabağı bir gözəl sözü oldu. O öz ustadlarını xatırladı, xanəmini xatırladı, Seyid Şuşinskidən danışdı, atasını xatırladı. Daha sonra söylədi ki, bu həyat məktəbini mən keçməsəydim, bu insanlarla təmasda olmasaydım, mən Canan Əkbərov olmazdım. Mənim xoşbəxtliyim oradan başladı. Çox gözəl. Sənə xoşbəxtliyim. Canəli müəllim, uğurlar arzularıq sizə. Bax, bu kitablar oxunacaq, bəhrələnəcək gənclər bu kitablardan. Amma o Allah vergisi olan halal səsi də formalaşdırmaq lazımdır. Və Canəli müəllim bir ifadəsi var, kompüterini səslər. Çox maraqlı bir leksikonda bəzi ifadələr var Canəli müəllim. Belə səslərdən uzaq. Metlə danışanda Canəli müəllim gözəl terminlərdən istifadə elədi. Eski Azərbaycan dilindən istifadə elədi. Bu da onun bir tərəfinin, belə deyək də, daha bir tərəfini biz aşıladıq, bu gün gördük. Hətta BMT-dən də misallar çəkdi, bax, gördüyünüz kimi. Doğrudan da çox şad olduq, siz bugün bizim qonağımız olduq. Mən, hər halda... Rəşad bəy, mənim haqqımda gözəl təmtəraqlı fikirlər söylüyorsunuz. Birinci, mən ustadlarıma, ilk öncə atama, ustadlarıma və məni bugün müşahidə edən gözəl sənət dostlarıma, Zakir Məmmədova, Respublikamızın əməkdar artisti, Fəxrəddin Dadaşova, Respublikamızın xalq artisti. Mən Fəxrəddin atası ilə işləmişəm bir yerdə. Çox gözəl. Sahib kişi ilə işləmişəm. O qardaşlar mənə qardaşlıq edirlər. Və bugün mən yaşımın bu çağında Azərbaycan televiziyası, o televiziya ki, bizi şəxsiyyət səviyyəsinə ucaltmışdır. Çox gözəl. 45 ildir ki, mən bu televiziyada bir mənəvi övlad kimi xidmət göstərirəm və sevinirəm. Bugün də Azərbaycan televiziyasının yeni rəhbərliyi, yeni avahava, yeni sağlam şərait, yeni işgüzər kollektiv, yeni məhsuldar və məsuliyyəti kollektiv mənimlə bugün çalışdı, işlədik. Çox səmərəli bir iş gördük bugün. Çox xoş oldu bizə. Xalqa dəyərli bir töhvə bəxş edə bildik. Mən buna sevinirəm və sizə təşəkkür bildirim. Təşəkkür edirəm, Canəli müəllim. Belə bu efirdə yəqin ki, sizin elə 70 yaşınız yubileyinizi qeyd edirik. İnşallah, 75 var, 80 var. Çox sağ olun, canım. Proqramımızda daimi, əziz tamaşaçılar, o qədər maraqlı oldu ki, əlbəttə ki, çox istərdik bunu daimi olsun. Beləcə proqramımızın sonuna gəlib çatırıq. Sizə uğurlar arzulayırıq və əlbəttə ki, həmişə belə dəyərli mülkdə olasını söyləyirik. Sağ olun. Heyrətdəyəm ey gül, nə məlahətli səsin.